Müdafiə Nazirliyinin digər bir məlumatı da var və Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra müsadirə edilmiş texnikanın sayı açıqlanıb. Elbrus, həmin məlumatları təqdim eləyək. Bəli. Silah və sursat barədə sentyabrın 26-sı saat 10:00 olan məlumat açıqlanıb. Belə ki, atıcı silah və qumbar atanların sayı 909-dur. Artilleriya silahları 47. Hava hücumundan müdafiə vasitələri 165 və döyüş sursatları 251.000-dən çox. Təchizat və ləvazimatlar 1674, optik və digər cihazlar 154. 22 zirehli texnika müsadirə olunub və müsadirə olunan texnika arasında avtomobil texnikası da yer alır ki, bunun sayı 75-dir və 21 qoşqu müsadirə olunub Azərbaycan ordusu tərəfindən.